Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Bakıda marketdə silahlı baskınla əlaqədar təbibin tabiliyindəki Bakı şəhəri təcili və təxirə salınmaz tibbi yardım stansiyasına 12-21 radələrində çağırış daxil olub. Oxu azın sorğusuna cavab olaraq təbibdən bildirilib ki, hadisə nəticəsində xəsarət alan 2 nəfər təbibin tabiliyindəki sabunsu tibb mərkəzinə təxliyə edilib. Hazırda onlara zəruri tibbi xidmət göstərilir. Bir nəfər hadisə yerində dünyasını dəyişib. 13:35 Bakıda Əhmədlidəki hipermarketdə atışma nəticəsində ölən şəxsin adı məlum olub. APA xəbər verir ki, atışma nəticəsində bir nəfər ölüb, 2 nəfər yaralanıb. Ölən şəxs Həsənov Rüfət rahib oğludur. O, başından güllələnib. 13:13 Xətai rayonu ərazisində yerləşən supermarketlərdən birində baş vermiş silahlı insidentlə bağlı hazırda Baş Prokurorluğun İstintak İdarəsi, Kriminalistika Şöbəsi və Xətai rayon prokurorluğunun əməkdaşları hadisə yerindədirlər. Bu barədə Baş Prokurorluğun mətbuat xidməti məlumat yayıb. Qeyd olunan faktla bağlı prokurorluqda araşdırma aparılır. İctimaiyyətə əlavə məlumatın verilməsi təmin ediləcəkdir. 13:05 Bakının Xətai rayonunda marketdə baş vermiş silahlı baskının ilkin təfərrüatı bilinib. Oxu azın əldə etdiyi məlumata görə atışma zamanı bir nəfər ölüb, bir nəfər yaralanıb. Ölən inkasatorun sürücüsüdür. Baskını törədən şəxslərin silahlı olduqları və hələ də ərazidə olduqları ehtimal edilir. Buna görə də həmin ərazi hüquq mühafizə orqanlarının əməkdaşları tərəfindən mühasirəyə alınıb. İnsanların həmin əraziyə yaxınlaşmaması tövsiyə edilir. Daxili İşlər Nazirliyindən Oxu Azın sorğusuna cavab olaraq bildirilib ki, paytaxtın Xətai rayonunda baş verən hadisə ilə bağlı əməliyyat qrupu hadisə yerinə cəlb edilib. Araşdırma aparılır. Əməli törətməkdə şübhəli bilinən şəxsin yaxud şəxslərin tutulması istiqamətində tədbirlər görülür. Hadisə yerinə təcili tibbi yardım briqadaları göndərilib. Əlavə məlumat veriləcəkdir.